Əlhamdülillahi rabbil alamin. Vessallallahu vessalam ala nabiyina Muhammedin va ala alihi va sahbihi cema'in. Amma ba'd. Biz Ta'utun mənaslı risaləsini davam etdiririk. Şeyx Salefozan Hazrazaların şərhi ilə. Və ə, Muhammed Rahmatullah zikr edir. Ta'utun əsası 5 dənə olduğunu. Ta'utlar deyək, əsasları 5-dir. Və sonra isə ə, bildirdi ki Allah Subhanahu vallahi bunlardan tağuttan çəkinməyi bizə əmr elədivdi. E, Nəhl surəsi 36-cı ayədə: "Və laqad ba'atnə fi kulli ümmətin rasūlan an ya'budu Allāha və yastənbətu tağut." Artıq hər bir ümmətə biz rəsul göndərdik. Allah'a ibadət edin və tağuttan çəkinin. Bu dəlildir ki, Allahdan başqa ibadət olunan o razı olduğu halda Allahdan başqa ibadət olunan e, razı olduğu halda və ya da ki öz nəfsinə ibadətə çağıran və ya da ki Allahın üçün hökm verməyən, bunlar nədir? Bunlar təvətdurlar. Demək, ikinci dəfə biz götürdük Allahın hökmünü hökm verməyən məsələsi necədir? Həmişə hamdakı Şeyx Salefozanın şərhi ilə yanaşı da bu açıqlamanı da verdi ki, bu da məsələdir. İnsan əgər caiz görsə, halalı görsə, desə ki, bu Allahın hökmünə bərabərdir, Allahın sözünün hökmündən üstündür, belə deyəsi olsa, nolacaqdır. Bu insan kiçik küfr, e, böyük küfrə düşəcəkdir. Amma yox, bilsə ki o öz özündəki səfdir. Yəni heç deməsə də, bu şeyləri deməsə, amma sadəcə Allahın hökmünü verməsə, əsl olaraq kiçik küfrə düşür. E, böyük küfrə düşməsi üçün gərək onu halallaşdırsın və bu sözlərdən hansınsə desin. Və həqiqətə təbdil eləsin. Təbdil də necəki deyirik, bir hökm gətirir. Allahın hökmündən başqa bir hökm gətirir, deyir ki, bu Allah tərəfindən. Yəni bu Allahın hökmüdür bura təbdil deyil. Belə elədik halda da nə onun böyük fur olur. Amma əsl olaraq budur ki, ayənin təfsiri, Allahın aşkınlığın vermir, onlar şərhirlərdir. Bu kiçik küfrə dəlalət edir. Yaxşı. E, artıq hər bir ümmətə peyğəmbər göndərdik ki, Allahə ibadət edin, təavuddan çəkinin. Bu ayə deyir və bunun mistində olan ayə ki, "Famen yakfur bit-ta'uti və yu'min billahi kim ta'uta küfr eləsə, Allahə iman gətirsə" Fəhüv ləm iqtasir alə qəvlihi inəllaha yəni təala e, təkcə bu sözü deyib nə eləmədi Allaha ibadət edin belə deyib dəymədi Allah təala əksinə dedi ki vəchtəni butəvut yəni vəchtəni butəvut təvəttondan da çəkinin yəni enə ibadətəllahi la təsihü illə məchtəni bətağut çünki Allaha ibadət yalnız təvəttondan çəkinməklə olur səhih Allaha səhih olan ibadət Yalnız tağutdan çəkinməklə olur. Kim Allah'a gecə gündüz ibadət eləsə. Lakin tağutdan çəkinməsə də onun ibadəti batildir. Necə ki biri namaz qılır, oruç tutur, həcc edir, sədaqələr verir, təbarruatlar edir, yəni xeyir əməllər və infaqlar edir çoxlu, xərclər yəni edir, lakin öllərdən kömək istəyir ciddi təlində. Öllərə dua edir Allahdan başqa olaraq. Yəni onlardan kömək istirdə də deyir, bu tauta küfr eləməmiş sayılırlar. Heç yəni, də tauta küfr eləməmiş sayılır. Sadəcə bu yeri bilmək lazımdır ki, yəni bu bu hökm budur, əslin hökm budur. E, amma eee şəxslərə gəldikdə bir müsəlmandan əgər bu əməl baş verərsə də, təbii ki, ona baxmaq lazımdır. Birinci bu insan bilirmi ki, eee ölülərdə məsələn küfr etmək olmaz? əgər bilirsə də, də bəli, bu nedirsə də, bəlli bu hökmə düşəcəkdir. Hə, həmçinin yonda baxır ikinci məniyə baxırsam. Bu insan e, ikrah altında deyil ki, bu insan təvili yoxdur ki o. Düzdürmü? Yəni bunların bu məniləri aradan kaldırdıqdan sonra bu hökmlər şəxslərə dəvazil ola bilər. Təbii ki, bunu da nazirə məhəmmədə alimlər lazımdır. Yəni nə deyir? Nə başa düşülür alim deyəndə? Bəzi insanlar alimlərin sözünü götürüb Başqa məəniyə yazırlar ki, təkfirdə yalnız alim təkfir edə bilər. Alimləri buraxmaq lazımdır məsələni. E, bu sözü insanlara düzgün çatdırmalılar. İnsanlara da başa salırlar ki, yəni alim gedib İxşaq Salifoğlu-nu samolyota qoyub gətirməsən ki, falan kəsir düzəc çatdırsa, o təkfir eləsin. Belənci insanlara başa salarlar, yox, alim, yəni o məsələni bilən, alim bilən deməkdir. Bir nələ deyirlər alim o məsələni bilən deyək ki bir məsələdir məsəl üçün şirk məsələsində Allahdan gəlsinə qurban kəsmək düzdürmü peyğəmbər sallallahu əleyhi və səlləm dedi Allahdan gəlsinə qurban kəsməyə lənət var Allah Subhanahu taala Qurani-Kərimdə dedi ki rəbbimə üçün namaz qıl onun üçün qurban kəs və deyir ki mənim qul inəsalat mənim namazımdır mənim qurbanımdır mənim ölümümmdür həyatımdır aləmlər rəbbimə Allahsında onun heç bir şərikisi yoxdur burada görsən deyək ayan gətirdin ki mənim namazımda və qurbanımda. Eee, sən bunları dəlilləri zikr edirsən bu insana. Yəni bu dəlildir, bu əslində qarşılar kiəs, bu nəşidəndəki ayə və hədis. Bunu gəvürlər məndə ki, bu Allah tərəf olmalıdır. Və hər hansı bir şübhə atsa sənə, bu burada hər hansı bir şübhə gətirəsi olsa ki, bəs necə? Məsəl üçün falan kəstir edir və ya da ki, bu falan hədisə görə məsəl üçün də, yəni uydurma və ya da bir sözlə və ya da ki, azğın şeyxləri bunları belə başa salıb gətirdiyi şübhənin rəddiyəsini bilməlisən. Müxtəlif ola bilər şübhələr. Əgər bunu da bilirsənsə, bu şübhənin də cavabını bilirsənsə də, bu halda e, sən bunu bilərsən. O hökmü bəyanı endirə bilərsən. Düz, bəzi alimlərdən təklif qapısını bağlamaqdan ötəri, yəni ki, ümumi insanlara açmamaqdan ötəri, e, məsələn, təhlükəsinə görə hətta bildirirlər ki, şərtdir ki, həmin kəs səndən o sözü qəbul etməlidir. Bəli. Belə qəbul edilməlidik ki, səndən, yəni bilməlidir ki, sən müsəlmansan, yahudu deyilsən, xristiyan deyilsən, amma görsən bu günləri bizlər necə insanlara salıqlar başa, e, deyiblər ki, biz bizlər güya müsəlman deyilik. Ona görə də bəzi e, aczğın müsəlmanlar bizlərdən söz eşidəndə dillə şaşır, biz siz müsəlman deyilsiniz, bir müsəlman. Siz səfsizsiz, biz düzük. İzahat sizəni sən ondan gəl demiş, mən qaldırmız sayılmırsan. Yaxşıdır? Yəni bu şeyləri də bilmək lazımdır. Düzdür, biz ixtiram olunsaq da ki, biz ə, biz ixtiram eləsələr də ki, hətta özlərini bizə səfimizə nisbət edib, sələfin mənhecinə nisbət edənlər bizlər desələr də ki, biz təkfirçiyik və yaxdakı insanları təkfərə çağırır vəxtində isə bunlar və təbii ki, buna görə qəhmətçi soruşulacaqlar. Çünki insanları haqqdan azdırırlar bu iftira ilə, bu yalanla. Yaxşı. Davam edirik. Demək, peyğəmbərlərin hamısı, rəsul-rəsuluların hamısı, peyğəmbərlərin hamısı göndərilibdi. Allah təala ki, artıq hər bir ümmətə rəsul göndərdi. Hamısı. Ümmətə göndərilmişdir. Bu ümumdür. Peyğəmbərlərin hamısı üçün ümumdür ki, onlar Allah'a ibadət eləmək əmrləndən gəlmişdilər və təvutdan çəkinmək. Yəni Allah'a ibadət elə və təvutdan çəkin. Lazımdır ki bu iki şey olsun. Allah'a ibadətdən, təvutdan çəkinmə, bu ikisi olsun. Bunun mənası da iləhə illallahdır. Yəni Allah'a ibadat edin. Yəni bu isbatdır. Vəchtən ibu tağut, tağutdan çəkinim, bunun da mənası inkardır. Deməli, lə iləhə inkar, illəllah isbat. Həza məna e, deməli, Məhəmməd rəhməhullah davam edir mətnə deyir ki, amma tağuta küfr eləməyin forması, sifəti sən Allahdan başqa ibadəti batil olmasını necəməsən etiqad etməlisən. Etiqad etməzsən ki, Allahdan başqa olan, Allahdan başqasına olan ibadət nədir? Batildir. Formasıdır bunu yadda saxlayın. Və onu tərk etməlisən, həmin ibadəti Allahdan başqasına olan və həmişə nifrət etməlisən və o Allahdan başqasına ibadət edənləri təkfir etməlisən və onlarla düşmənçilik etməlisən. Tutdumu? Bu əslidir bu qaydadır. Bunun mənası taubdan çəkin, lazımdır ki bu işlər olsun. Yə bu da mühəddi dil olur, bu şeylərdən olmalıdır. Birincisi, sən birinci bilməlisən ki, taub nədir. Taubdan heçə çəkinməlisən. Çəkinməkdən ətəri birinci bilməlisən. Sonra ondan çəkinməlisən. Kifayət deyil ondan çəkinməyin. Lazımdır ki onun əhlinlə də düşmənçilik edəsən və nifrət edəsən. Yəni Allahdan başqasına ibadət edənlər ibadətində dövləri müxtəlifdir bilirsiniz. Çünki onlar Allahın düşmanlarıdır. Ya yuheledine a'manu la tattakhizu aduwwi wa aduwakum awliyai men gətirənlər. Mənim və öz düşmanlarınızı dost götürməyin. Xəlatə də yer. Bu, Mümtəhinə surəsində 1-ci e, ayədir. Fələ bu da minədi umur. Bu şeylərdən olmalıdı. Birincisi, nədən? Bilməyisən ta'ut nədir? Deyəndə ki, izə lam ta'rif, izə lə, lam ta'rifhu fələ yümkin ənnəke tüştənibuhu tüştənibuhu yəni mümkündür ki, sən onu bilməsən ondan çəkinə biləsən. Eee, keyfə tüştənibuhu tüştənibu şeyən məcuhulan bilinməyən bir şeydən necə çəkinəcəksənsən? Demə birinci odur ki, bilməlisən. İkinci odur ki, sən bunu bildikdə sənin üçün ondan çəkinmək daha asan da olacaqdır. Yəni bəzi insanlar Desən ki, Allahdan başqa ibadət olunan şeylərdə edirsən, bunlar olmaz, bu küfrdür, bu tağa ibadətdir. Deyəndə ağır gələn əfsəndə qəbul edə bilərsən də, niyə? Çünki bilmirlər. Amma biləndə, həncində biz də elə idik. Biləndən sonra bizə rahat gəldi. İkinci budur. Üçüncü budur ki, e, sən ondan çəkindikdə, tağdan çəkindikdə lazım ki, düşmənçilik edəsən və difrət edəsən və ona tabe olanlara da düşmənçilik edəsən, e, Yəni onlarla Allah üçün eləyəsən düşmənçilik edəsən. 4 e, bu 3 dənəlik əsas bu 3 dənə şey olmalıdır. 1-ci bilməlisən, çəkinmək üçün, çünki bilmədiyin bir şeydə necə çəkinəcəksən? Bildikdən sonra çəkinmən səndə hasan dolacaqdır. 3-üncü də çəkinməklə yanaşı lazımdır ki, düşmənçilik edəsən və nifrət edəsən o şeyə və o şeyə tabe olanlara, yenə sən nifrət edəsən. Həmin o tauta da və taututa bulandara da nifrət edəsən, Allah üçün onlarla düşmənçilik edəsən. Sonra Muhammed rəhmetullahi davam edir. Mətnində deyir ki: "O amma məna-i iman billahi, فهو أن تعتقد أن الله هو الإله المعبود وحده دون ما سوى". Demək, 1-ci e, bildirdi ki, tauta inkarın, tauta e, küfr eləməyin e, sifəti necədir? Bunu bildiniz. Necə olmalıdır? Sonrasə gətirdi ki, e, Allaha imanın mənası nədir? Mənası, Allahə imanın mənası və e, sən etiqad etməlisən ki, Allah təala o tək olan məbuddur, ilahdır, ondan başqa məbud ilah yoxdur, yəni haqq olaraq yoxdur. Şixs Ərifov da şərhtə deyir ki, Allaha imanın mənası sən gəlbinlə etiqad edirsən ki, Allah təala o təkçi haqlıdır, ibadətə ondan başqa olanda haqlı deyil ibadətə. Və an kulla ma ubidə min dunillahi fehuvel batil. Fehuvel batilən. Allahdan başqa ibadət olan hər bir şey batildir. Bunu etiqad eləməsən. İstər mələklər olsun bu şeylər, istə Peyğəmbərlər olsun, istər salihlər olsun, istər daşlar olsun, istər ağaclar olsun, istər əvfəndər olsun, bütlərin hansı növlə olsun yəni. Lə bu də tek for be hada kulla. Lazım deyəcəksən, amma sən səni nə edəsən küfr edəsən. Allaha imanın mənasıdır. Bu Allaha imanın mənasıdır. Sən gəlbinlə ehtiqad edirsən ki Allahdan başqa yalnız ibadətə haqlı olan Allahdır. Və ondan başqa ibadət olunması batildir. Budur Allaha imanın mənasıdır. Bunu yadınızda saxlayın. Bu lazımdır. Bu bu əqidədə bu şey lazımdır. Yəni, əqidədə bu şey lazımdır. Məyyək fəndə ki təqul hada bilsanik bidun en ta'taqida bi qaldik. Yəni Sə kifayət eləmir ki, sən bunu dilinlə deyib gəlbində etiqad eləməyəsən. Dilində deməyin kifayət eləmir. Yəni və ya dilində, dilin gəlbində etiqad eləməyəsənsə, bu kifayət eləmir sənin üçün. Wala yekfə annəke ta'mal hədə bi jawarihək. Yəni əməllərindən əməl etməyin kifayət eləmir qolar. Yəni Allahdan başqasına ibadət eləməməyin, putlara, ocaqlara və ya daşlara, ağaçlara, mələklər, salihlər, bunlara ibadət eləməməyin Yəni ki sən bunu əməllənmirsən də, yəni əməl etmirsən, bundan çəkinirsə mənasında, yəni və ya tək Allahə ibadət edirsən, namaz qılırsan, oruç tutursan və deyirsən ki, eee mən Allahdan başqasını ibadət etməyə bilmərəm ki, mən. Demək özün. Bu sənin bu əməlin deyə kifayət eləmir. Niyə? Eee sən deyirsən ki, "Və lakin yekul", yəni o kəs ki, deyir ki, mən Onu salatsın on, başqasını ibadət edə bilərəm. Deyir ki, mə adri an ibadət edə halları laznə ibadət edən qəburə və ibadət edən adrəxə. Mən də bilmirəm bu qəbirlərə ibadət edən, bu bütlərə, pillələrə ibadət edənlər, eee, bunların ibadəti səhihdirmi yoxsa mən bunu bilmirəm. Yəni bunların ibadəti qəbirlərə ibadət etəcəkləri şeydir, bilmirəm mən. Yəni bu nədir? Mə adri. Bu barədə münasibət nə deyə bilmərəm. Məə əqdiru an aqul innahum al-batil. Deyə bilərəm ki, bunlar batil üzərindədir. Özü təkdir, özü əmellənir. Yəni ki, Allah şərik qoşmur ibadətindədir. Amma Allahın şərik qoşanlar barəsində də deyirəm ki, mən deyə bilərəm ki, onlar batil üzərindədir. Yəni əməl kifayət eləmir. Lazımdır etiqad etsən ki, onlar batil üzərindədirlər. Wa hum yasumuna, onlar da oruç tuturlar, namaz qılırlar və deyirlər ki, la ilaha illallah. Naqul anta ma fahimta ma'na la ilaha illallah. Yəni o çəstdir ki, Bunlar namaz məşqulur, bütün ibadət edənlər namaz da qılırlar, oruç tuturlar, lə iləhə illallah deyirlər. Yəni mən necə demiş olsam, ibadət məsələsidir. Yəni bunu deməsilər. Şeyx Ər-Rəfazan dedi ki, biz isə deyirik ki, sən lə iləhə illallah mənasını başa düşmürsən. Subhanallah. Wala fahimta ma'na ma'na al-iman billahi wal-kufr bi-t-ta'ut. Allaha iman eləməyin və tavuta küfr eləməyin mənasını da başa düşmürsən. Wa illa law fahimta haqqal fahmi lə ərəftd ən əl-imanı billahi lə yəssəh illə bil-küfr bil-təğut zahirə və batinə bilsəydin bilsəydin yəni həqiqəti ilə başa düşsəydin onda bilərdin ki Allaha iman nədir və təğuta e, onda bilərdin ki Allaha iman e, yalnız təğuta zahirdə də batında da küfr eləməklə olur onda bilərdin bunu deyir yəni zahirən bilisən zahirdə dilindədir bətinindəsə etiqadımlıdır. Zahirə batinə, yəni bu əlində deməlisən və etiqadı o qəlbində də etiqad etməlisən. Sonra Məhəmməd rəhməhullah zikri dedi ki, ibadətlərin hamısını, hamısını Allah üçün ictihlaslı olaraq Allah üçün etməlisən. İctihlaslı olması ibadətlərin hamısında ictihlaslı Allah üçün etməlisən və bütün Allahdan başqa olan məbutları, hansı Allahdan başqa ibadət olunan, batil ilahlar var. Bilirsiniz, e, bunlar hamısını eləməlisən, nəfiy eləməlisən, inkar eləməlisən. Şəxsən fəuzun hafız oladı ki, budur Allaha imanın mənasıdır. Sən deyir, ibadətlərinin hamısını Allaha sərf etməlisən. E, Allahdan başqasını bir şeydə bu ibadətlərdən sərf etməməlisən. Məsələn, o kəs ki, oruç tutur, namaz qılar, zəkat verir, lakin Allahdan başqasına dua edir. Allahdan başqasını çağırır. Allahdan başkasından şiddət alanda kömək istəyir. Allahdan başqasına qurban kəsir. Eee bu deyir: "Həzə abadallaha fi şeyin və abadə qeyruhü fi şey." Yəni bu kəs Allah'a bir şeydə ibadət elədi və Allahdan başqasına da bir şeydə ibadət elədi. Yəni ibadəti böldü, Allah'a şərik qoşdu mənasında yəni, deyir. Yəni, Allah'a deyib ibadət elədi, Allahdan başqasına da ibadət elədi fəo müşrik budi müşrikti labuda an takuna el ibadat kullaha lillah lazimdir ki ibadatların hamisi Allah üçün olsun alalillah dinul xalis mehr xalis din Allah su deyilmi yəni bin ragh oluncu xalis din Allahdır yaxşı bir sumar surəsi üçün zoya labuda an takuna el ibadat kullaha kullaha lillah ibadatların hamisi lazimdir ki Allah üçün olsun Kul en salati va nusuki va mahyayi va mamati lillahi rabbil alamin. Deməli namazım da, mənim qurbanım da, mənim həyatım da, ölümüm də aləmlərin Rəbb olan Allah üçündür. En'am surəsi 162-ci ayə. Ibadət, amma ləzi ya'budu llaha bi ba'dil ibadat, amma bəkaski Allaha ibadətlərin bəzisini Allahə edir və ə, başqa ibadətlərin növlərindən Allahdan başqasına edir fehəzə lem yu'min billah. Bu Allaha iman gətirmir. Kəllədinə yəsumun və yəssalun və yəhccunun və yəntikunun bişəhadətəyn. O kəsər kimi ki, onlar oruç tuturlar, onlar namaz qılırlar, həcc edirlər, kəlmə şahadətini deyirlər, və Allah. lakin yedəunə qeyrəllah. Yəni Allahdan başqasına dua edib çağırırlar. Yedəunələ əmvət. Öldürlərə dua edirlər. Öldülər üçün qurban kəsirlər. Yəni öldürlərə dua edirlər mənası burda. Yəni öldürlərdən kömək istəyirlər ha. Yəni çünki öldürlərə dua, yəni Allaha dua edirlər olarsa başa gətirlər bu olar. Sadəcə yəd edirlər ölüləri yəni öllərdən kömək istəyirlər yəni çağırırlar ölləri yəni. Onlar üçün qurban kəsirlər, onlar üçün nəzir deyirlər. Öllər ki işim düzəlsin görə nəzir kəsəyəm, bu yaxda nəsbın formadadır. Və kəbillər formada. tavaf edirlər havle ilə məbudullah. Bunlar Allah'a ibadət eləməyiblər. Bel hum müşrikun. Əksinə bunlar müşriklər idilər. Və bu əslidir. Bunu bilmək lazımdır. Bu hökmdür. Bunu bilmək lazımdır ağırmaq lazımdır hökmdən və hökmü şəxsə endirməyik. Hökmü bilmək başqa şeydir, onu şəxsə endirmək başqa elmidir. Şəxsə endirəndə şərtlər, məhdellər var. Şərtlər, məhdellərlə təbii ki, yəni təklif məsələsi elə bir məsələdir ki, bunda tənəsmək lazım deyil. Yəni bir kəsin küfr hökmü verməsində tənəsmək, şahirə kafir deyirik o heç, yəni amma bir kəsə endirmək istəndə bir hökmü Burda lazım şərtlər yerinə yetirib, bu mənaları aradan qaldırasan. Ondan sonra şərtlər yerinə yetirlibsə, mənalardan qaldılmışsa, həmin kəsin hökmü, əgər kafir disə, kafir deyirsən. Güya kafir deyirsə də kafir deyəcəksən. Bu bizim dilimizdə digidimizdir. Burda nə e, kiməsə əməni gözəlləşdirmə yoxdur, nə də ki burda e, dinlə ticarət yoxdur, kimsə xoşuna gəldi deyim, ticarət edeyim, yox. O haqq nədir? Onun denən Allah təala sə gələbə saldıracaqdır. Sən üzərlə düşə çatdırmaqdır. Amma sələfin qaydaları ilə, usulları ilə. Yaxşı. Nə burada murciəliyə düşmək, nə də xavarijə düşmək var. Yəni nə murciə olmasan burada, də məsələn ki, yox, ə, kəlmə şahadət edib müsəlmandı, всə o. Yəni, şirki dolsa nəyə dolsa. Yəni nə murciə olmasan, nə də ki, xavarij olmamalsan ki, düşən kimi hüccətsiz azası təkfirlədim bu yolda. Orta yoxdur, əhlüsünnəcə məadın yoxdur. Lənəhū la yechtəmiə La yajtami ibadatu Allahi wa ibadatu ghayrihi abadan. Çünki Allah'a ibadətlə ondan başqasına ibadət və səvac cəm olmur. Allahu Teala yəfur: "Ana aghna şurakayi an-şirk." Deməli, şərik şirkdən, şərik qoşanların şirkindən nə varlıyam? Kim bir əməl eləsə, eşrika əm, ma'iya fihi ghayri taraktuhu və şirkə. Kim bir əməl eləsə, ə, mənə şərik qoşsa o əməlində, və başqasının yəni mənə şərik qoşsa onu və həmin şirkini elədir deyir tərk elədim. Başqa rivayətə gəlmişdi ki, "Fə huval-ladzi əşraka. Wa ana minhu bari." O, həmin əməl, həmin kəs o kimin çünki şərik qoşmuşdu, onun onun üçündür, mən isə ondan uzağam. Allahu la yarda an yushrika ma'hu ahad fi ayyi növ min al-anwal ibadat. Allah təala ibadetlerin hansı növləndən bir növlü olsun ona bir nəfərə şərik qoşulmasına razı değil. <laughs> la yajibu an takuna alibadat safra bal yajibu an takuna alibadat kulluha lillah azza Lazım ki ibadetlerin hamısı Allah olsun. Vakatiluhum hatta la takuna fitne ve yakun eddin kulluha lillah. Allahın deyəyir çünki hətta fitnə olmasın Ve dinin hamısı Allah <'a tün> olsun. Fela yakun eddin Fələ yəqin dini və badu badu lillah badu lillah və badu lil asnam və lə qubur olmaz ki, dinin bəzisi Allah təala olsun bəzisi püttlər üçün olsun və ya da qəbirlər üçün olsun və ya da falan kəs üçün olsun və ya da ki əllən falan və əllən deyilən elə bəs falan kəs və ya da kimsə üçün olmaz əddin kulu lillah dinin hamısı Allah təandır Sahabedeki bu ayanın təfsirində dey qatil, deyir ki, Allahutaala əmr edəndə ki, "Və qatil və qatiluhum hətta la takun fitna", deyir, döyüşün ki, hətə fitnə olmasın, yəni burada şirk olmasın. Deyir, artıq döyüşlük ki, deyil şirk olmasın deyir. Cihadlar açıqlarda, yəni. Yaxşı. Sonra ə, Muhammad rəhmetullahun mətnə davam edir ki, "Hu tubbu ahla l-ixlas və tu'aleyhim və tubghid ahla şirk və tu'adihim." Deməli, ixlas əhlinini sevməlisən, sevirsən və onlarla dostluq edirsən, şirkinli nifrət etsə, onlarla düşmənçilik etsən, bu da şərti qalsın, gələcək səfər halatı da istəyirəm ki bizlərə işdə fayda verəsin. Allah razı olsun.